Bismillahirrahmanirrahim. Salam bir amik önce sizleri değerli talebeler. Üçüncü dersimizi insan şunaslığı hakkında ve çok mühim bir mövzu olduğu söylenildi. Faydalar hakkında danışıldı. İnsanın özünü tanıması prioritet mövzulardan biridir. Kur'an-ı Kerim'de bir ayet var. Allah'ımız buyurur: "Evvelem yetefekkeru fi enfusihim." Niye tefekkür etmirsiniz? Niye düşünmürsünüz? Sual. Hansını uzakta? Ne hakkında? Ya Rabbel alemin. Cevap. Özüz hakkında. Evvelem yetefekkeru fi enfusihim. Özüz hakkında niye tefekkür etmirsiniz? Ki ben kimim? Neçiyim? Hardan geldim? Ümumiyyətlə, mən necə varlığam? Bu ayının bir təfsiri belə izah verilir. Yəni, özün haqqında niyə təfəkkür etmirsən? Və özünü dərk haqqında faydalar haqqında danışırdıq. Üç fayda mən söyləmişim. Özünü tanıyan, özünü unutmaz, özünə qarşı laqeyd olmaz. Öz kəmalı üçün çalışar, təkmilləşməsi üçün cəhd göstərər. Üçüncü, öz həddini bilər. Amma dördüncü məsələ, özünü tanıyan Rəbbini tanıyar. Özünü tanıyan Rəbbini tanıyar. Bir səhabə, Mücaşi adlı bir səhabə, əziz Peyğəmbərimizə yaxınlaşır və sual edir. Ya Rasulallah, bəli, Allahın tanımağın yolu nədir? Cavab, özünü tanımaq. Özünü tanısan, Rəbbini tanıyarsan. Özlə Rəbb arasında sıx bir əlaqə var. Dikkat edin, özlə Rəbb arasında. Burada maraqlı bir nüans var. Demir Xaliqini, deyir Rəbbini. Niyə məhz Rəbb? Düşündüyüm qədər bunun haqqını düşünməyə dəyər. Çox mühümdür Rəbb mövzusu. Əleyhissalam buyuruyor, utlubul elm vəluv bissin. Elm içində də olsa gedin, oxuyun. Amma hədisin davamı var. Buyurur, və huva elmu Mərifətin nəfs. Hansı elmdən söhbət getir? O elm ki, sonu öz tanımaya bağlanır. Və öz tanımayla da bitmir. Fihi mərifətun Rəbb. Öz tanımadan da Rəbbi tanımağa gətərək gedirsən. Fikir verin. Çində də olsa belə oxuyun. Elmə əldə etin. Amma o elm hədəf deyil. O elm səni öz tanımağa dəvət etməlidir. Və sonda isə Rəbbini tanımağa. Ümumiyyətlə, dini təfəkkürə əsasən elm hədəf deyil. Elm bir vasitədir, nərdivandır. Onunla yükünlaşmaq olmaz. Elmi elmə xatır oxumaq olmaz. Elm özü bir dənə vasitədir ki, onunla sonda Rəbbini tanımalısan. Ona görə İqra surəsi, Ələq surəsinin ilk ayəsi İqradır, oxu, İqra. Son ayəsi səcdəyə getdi. Yəni, bu elm səni səcdəyə aparmalıdır. Yəni, bu elm sonu tohidlə bağlanmalıdır. Bəli, insan özünü tanısa, Rəbbini tanıyar. Rəbbini. Maraqlıdır. Baxın, burada tanıma sırf əqli tanımadan getmir. Əqli tanışlıq səthidir. Bir tanışlıq da var qəlbidir. Özümü qəlb gözü ilə görüm. Qəlbimi saflaşdırmaqla tanıyım. Bu, mənəvi bir gözdür. Bu, bir mənəvi tanışlıqdır. Bəli, hədistə qeyd olunur, mən ərafə nəfsəh, kim özünü tanısa. Baxın, ərəb dilində bir əlimə var, bilmək. Bir də ərafə var, tanımaq. Bunlar fərqli-fərqli mənalardır. Əlimə bilgidir. Bilmək, anlamaq, bu qədər. Amma ərəfə fərqlidir. Yalnız bilgi deyil, duymaq, görmək. Mərifətdə bir görmək də var, duymaq da var. Elmdə isə sırf insan bilir, anlayır. Mərifəti içində bir qəlb gözü də var. Baxın, bir misal deyim. Bir var, sənə deyirlər ki, bal çox şirindir, sən də onu dadmamısan. Heç vaxt da yeməmisən, heç görməmisən də. Amma bir inandığın bir insan, etimad etdiyin bir insan deyir, çox şirindir. Bir başqası da gəlir, deyir, şirindir. Sonda inanırsan. Deyirsən, bunlar düz danışandır.
Və əgər bunlar deyirsə, deməli düz deyir. Buna deyirlər məlumat. Amma bir də var həmən balı dadırsan, şirinliyin duyursan. Buna deyirlər mərifət. Hədisdə deyilmir, mən alimə nəfsəhu fəqəd alimə rabbəhu. Məlumatla söhbət getmir, mərifətdən söhbət gedir. Onun hədisdə var, la mərifətə illa bil əməl. Mərifət əməllə mümkündür. Nəsə bir iş görməlisən. Qəlbin gözü insan günah çirkabından qurtulduqda və müəyyən boyuna düşən vəzifələr icra etdikdə qəlbin gözü açılar. Və bir ayə deyim sizə. Fəmən yərcü liqa Rəbbihi. Kim Allahla liqa etmək istəyir, Allahla görüş etmək istəyir, Allahı qəlb gözü ilə görmək istəyirsə, fəliyə əməl əmələn salih. Salih əməlin yiyəsi olmalısa. Davamında buyurur, وَلَا يُشْرِكْ بِعِبَادَةَ رَبِّهِ اَحَدٍ Təkcə salih əməl kifayət etməz. Təkcə yaxşı əməl kifayət etməz. Allahın qatında yaxşı əməl ilahi rəqq qatıldıqda olur. İlahi rəqq qatıldıqda, ixlas olduqda həmən əməl insanın qəlbinin gözünü açar və insanı Allahla liqa edər. Allahı qəlbinin gözü ilə görər. Bu məsələnin bir tərəfi. Mərifət kəlməsi ilə məlumatı ayırdıq. Mənəvi gözlə əqli anlamanı ayırdıq. İnsan özünü tanısa, burada sırf bilgidən söhbət getmir. Bu bir növ irfanı tanışlıqdır. Mənəvi bir tanışlıqdır. Və bir dənə ayə deyim sizə. Baxın, ayə deməmişdən öncə. İnsan qəlb gözü ilə özünə baxdıqda nə baş verir ki? İnsan qəlb gözü ilə baxdıqda necə Allahı tanıyır ki? Bəli, cavab. İnsan qəlb gözü ilə Allaha baxdıqda, özünə baxdıqda, özünün bir şüa kimi olduğunu anlayır. Sanki günəş və şüası. Şüa müstəqil deyil. Varlığın günəşdən alır. Özünə diqqətlə baxdıqda, mənəvi gözlə baxdıqda asılı bir varlıq olduğunu görür. Asılıyam. Hər an varlığımı ondan alıram. Diqqətlə baxdıqda qəlb gözünə özünün müstəqil bir varlıq olmadığını görür. Nə qədər ona bağlı olduğunu görür. Asılı olduğunu görür. Müstəqil varlıq deyil, fəlsəfədə rabit vücud deyirlər. Yəni asılı varlıq. İzah edim, bir dənə qrammatikadan bir dənə danışım, məsələ aydın olsun. Baxın, bir var isim, bir var şəkilci. İsmin müstəqil mənası var. Məsələn, kitab. Bu müstəqil bir mənası var. Vərəq. Məsələn, bu. Amma şəkilci. Dadə. Şəkilcinin müstəqil mənası yoxdur. Dadənin nə mənası var? Məsələn, mənə dadəni göstər. Müstəqil bir mənası yoxdur. Şəkilci isimlə məna tapır. Fəlsəfədə deyəndə rabit vücud, yəni sanki bir şəkilçi misalındasan. Özün özlüyündə, tənhalıqda bir mənan yoxdur. Mənanı Allah ismiylə tapırsan. Vücudun asılıdır. Müstəqil deyilsən bu mənada. Diqqət edirsiniz. İrfanda, nəzəri irfanda Allahın məzhərisən. Təcəllisən. Allah adlarını göstərən bir varlıqsan. Bəli. Çox maraqlıdır. Yeganə sənsən ki, Allahın bütün adları səndə təcəlli edib. Allahın bütün adları səndə təcəlli edib. Sanki bir aynasan, onu göstərirsən. Baxın, burada bir dənə maraqlı bir söz deyim. İnsanın tanımaqla da bağlı mənası var. Bütün məxluqat Allahın müəyyən isimlərinin təcəllisi və məzhəridir. Məsələn, dağ Allahın əzim sifətinin təcəllisidir. Əzim yəni əzəmətli. Dağın əzəmətinə baxırsan, Allahın əzim sifətini görürsən sanki. Dağ əzim sifətinin təcəllisidir. Yaxud gözəl bir mənzərə Allahın cəmil sifətinin məzhəridir. Düzdür. Bəli. Digər varlıqların hamısını bu cürünə təhlil eləmək olar. Yeganə insandır ki, bütün adlar onda təcəlli edib. Buna görə Quran-ı Kərim buyurur. Əlləmə Adəmə əl-əsmaə kullaha.
Mən Adəmə bütün adları öyrətdim. Yəni bütün adlarımı öyrətdim. Mələk səndən aşağıdır Adəm. Əllamə Təbətəbayı Təfsirül Mizanda deyir, burada Adəm misaldır. Allah istəyirsin ki, mən Adama öyrətdim. Yəni bütün adamlara öz adlarımı öyrətmişəm. Yəni potensial şəkildə o adlar onda var. Sadəcə boyuna düşən o potensialı aktuallaşdırmaqdır. Boyuna düşən vəzifələri icra etməkdir. Fikir verir. Əlləmə Adəmə, Adəmə, yəni Adama bir mənası, daha dərin mənası, Adəm bir misaldır. Bütün adlarımı öyrətdim. Ondan sonra Allah nə dedi Adəmə? Fənbiyuhu. Get mələklərə də biraz sən öyrət. Yəni, mələk məndən dərs ala bilməz. Mələk mənim tələbəmin tələbəsi ola bilər. Yəni, Adəm, sən ustadlıq elə. Biraz da açım. Demir, əllimhum, tam öyrət olara. Deyir, əmbihum, biraz öyrət olara. Hər addan danışma. Çünki onların tutumu o deyil. Onların zərfiyyəti o deyil. İnsandır ki, bir həddə qədər gedir, çata bilir. Allahın bütün adlarını özündə təzahür edə bilər. Bütün məxluqlar sıfırdan belə deyək, ondan, ona, 20-yə, 30-a qədər, 70-ə qədər misal gedib çatır. Amma insandır ki, 100-ə qədər gedib çata bilir. Yəni Allahın bütün adlarını təcəlli edə bilər. Yəni insan mənəvi gözlə özünü tanısa, özünün, Allahın adlarının yer üzündə bir təcəllisi olduğunu anlayar və beləliklə Allahı tanıyar. Beləliklə Allahı görər. Zat məqamından söhbət getmir, tam tanışlıq qeyri-mümkündür. Biraz çətin olsa da bu dərs, amma bir neçə dəfə qulaq assanız düşündüyüm qədər bir faydası olar. Anlayarsınız, nə demək istəyirəm. Baxın, sanki sən bir güzgüsən. Güzgüsən. Kimi göstərirsən? Allahın adlarını. Onun hədisdə var. Əl-mümin, miratul mümin. Mümin, müminin güzgüsüdür. Bunun bir səthi bir mənası var. Yəni, sən mömin, o biri mömin güzgüsüsən. Yəni, sənə baxsın, o biri mömin özünü islah eləsin. Amma bir dərin mənası, irfani bir mənası. Allahın adlarından biri əl-mümindir. Qurana baxın. Əl-müminul mühəymin. Allahın adlarından biri mömindir. İndi orada nədir mənası, onunla işim yox. Deyir, sən mömin, o möminin güzgüsüsən. Yəni, sənə baxanda onun adların görmək olar. Müşahidə eləmək olar. Bəli, insan bu məqama gəlib çata bilir, özünü tanıyır, Rəbbini tanıyır. Və bir dənə də burada yeri düşər ki, bir ayədə deyim sizə, məsələ özü həllini tapar. Baxın, çox maraqlıdır. Ayə budur ki, buyurulur, elə ki Allah insanı yaradır. İnsana ilk dərsi Allah keçir. Nə keçir? Buyurur, Əşhədəhum ələ ənfusihim. İnsanlara İnsanların özünü göstərdi. Bizim ilk ustadımız Allahdır. İlk dərs öz şünaslıqdır. Quran məntiqin əsasən. Rəbb onlara özlərini göstərdi. Rəbb onlara özlərini göstərdi. Yəni, onlar özlərin gördülər. Özlərin tanıdılar. Yəni, Allah Teala demək istəyir ki, özü tanımadan necə yaşaya bilərsən ki? Özü tanımadan bütün məlumatlar bir təfərrüatdır, haşiyədir. Özü tanı ilk, özü. Elə ki, özünü tanıdı, Allah ilk sualı bu oldu. Ələstü bir Rabbikum, Rəbbiniz deyiləmmi? Qalu bəla, özlərini görən kimi deyilər, Rəbbimiz sənsən. Ona bir hədis deyir, mən ərəfə nəfsəhu fəqəd ərəfə Rəbbəhu. Özü tanısa, Rəbbimi tanıyarsın. Çox maraqlıdır. Birinci öz şünaslıqdır. Baxın, bir dənə söz deyim sizə, biraz mövzunu dərinləşdirsəm, birinci insan Allahı tanıyır, daha sonra deyir, özünü tanıyır, bu da bir mövzudur. Bunun haqqında bir başqa vaxt danışaq. Bu da dərin bir mövzudur. Amma hər halda, bizim mövzumuz nədir? Öz tanıma. Öz tanıma bahası tanışlıqdır, bu mənəvi bir tanışlıqdır. Bu qəlb gözüylə özü görməkdir. Və bunun yolu nədir? Bunun yolu saflaşmaqdır, paklaşmaqdır, günah çirkabından uzaqlaşmaqdır. Salih əməlin yiyəsi olmaq, get-gedə qəlbin gözü açılır. Qəlbin gözü açılığını görürsən, özü görürsən. Özü görərkən də görürsən, Allahın adlarını görürsən. Allahın adlarını görəndə
Fəqəd ərəfə Rəbb. Rəbbini tanıyırsan. Yəni, sənlə Rəbb arasında sıx bir əlaqə var. Sıx, çox sıx bir əlaqə var. Bu da bir faydasıdır. Amma əlbəttə mən biraz fərqli tanışlıqdır. İstədim deyim, belə bir tanışlıq da var. İnşallah gələn söhbətlərimizdə biraz da əlavə eləyərik. Daha geniş danışarıq Allahın lütf inayətinə. Allah sizləri qorusun, dəyərli tələbələr.